Övladım 2024-cü il noyabrın 11-də mənim ad günüm günü tamamilə qanunsuz həbs edilib. Ondan sonra mən komaya düşdüm. Başımıza iş gəldi. Ölümdən qayıtdım. Xəstəliklərdən əziyyət çəkirəm. Bəzən unutduğum şeylər də olur. Şəkər, təzyiq, aləm qarışıb bir-birinə. Nəyi harda deyirəm, yaddan çıxır. Bunların hamısını mərhələli şəkildə izah edəcəm, başa salacağım. İstintaq dövrünü qoyuram hələlik kənara. İşi başlarından atmaq üçün tez bazar bağlayıb verdilər məhkəməyə. İş məhkəməyə gedəndən sonra Cavid gördü ki, ittiham haqqında problemlər var. Paylaşmışıq səhifəmizdə. İstəyən girib baxa bilər. İttiham haqqında problemlər olduğu üçün məhkəmə bu işi icraata götürməməli idi. Problemlər olan zaman ittiham haqqı icraata götürülməməli idi. Məhkəmə bunu icraata götürmək istəmirdi. 3 ay yubandırıldı. Məhkəmə də çox istədi ki, bunu başından atsın. Hardan tapşırıq oldu, necə tapşırıq oldu, bu nə formada oldu bilmədik. 3 aydan sonra axır ki, bunu götürdü icraata. Hər halda bunu hüquqşünaslar, bu işlə məşğul olanlar daha yaxşısını bilər. İttiham haqqı nə vaxt tərtib olunub, nə vaxt qurtarmağı arasında fərq var. Mən bu sahənin adamı olmadığım üçün fikrimi ifadə edə bilmirəm, çətinlik çəkirəm. Cavid müraciətində bunların hamısını qeyd edib. Bu nə biabırçılıqdır, bu nə özbaşınalıqdır. Mən buradan üzümü tuturam baş prokuror Kamran Əliyeva. Evladım dəfələrlə prokurorluğa müraciətlər, şikayətlər eləyib. Bu məsələlərlə bağlı niyə araşdırmırsınız? Sizin məqsədiniz nədir? Nə etmək istəyirsiniz? Mən övladımın qanunsuz həbs olunduğunu bilirəm. Bilirəm ki, o tam günahsızdır. Mən bir valideyn olaraq sona qədər övladımın yanındayam. Onun müraciəti üçün əlimdən gələn nə varsa edəcəyəm. Haqq ədalət yerini tapana qədər bu mübarizə davam edəcək, davamlı olacaq. Mən xəstə adamam. Bir neçə xəstəliklərdən əziyyət çəkirəm. Bir yandan da kifayət qədər yaşım var. Bundan başqa da bir evladımı itirmişəm. Onun ağır acısı elə mənim bəsimdir. Tənha qadınam. Olan bir evladımdır. Onu da tutub salıblar içəri. Özüm də başımı itirmişəm. Bu işlərin məsuliyyəti Kamran Əliyev birbaşa sizin üzərinizdədir. Dəfələrlə evladım sizə müraciət edib, sizə dəfələrlə deyib, niyə ötür oyun edirsiniz? O onun üstünə atır, bu onun üstünə atır. Nə vaxta qədər bu şeylər davam edəcək? Mən indi oturmalıydım. Evladım mənə qulluq etməliydi. Evladımı tutublar, əsir götürüblər, saxlayıblar əsirlikdə. Bu nə özbaşınalıqdır? Kim cavab verməlidir? Çıxsın mənə cavab versin. Ay baş prokuror Kamran Əliyev, fikrin nədir? Bu məsələdə birbaşa cavabdeh şəxssiz. Övladım dəfələrlə sizə müraciət edib. Niyə onun müraciətin, o onun üstünə, bu bunun üstünə atır? Heç kim bir dənə konkret cavab verə bilmir. Bu nə biabırçılıqdır? Hələ mən istintaq dövründə onun başına gətirilənləri demirəm. Bunlar barədə ayrıca danışacağım. Onun YouTube qəzetinin saytında yazılara görə son vaxtlar hədələnirdi. Özü də bilirdi. Hardasa məni də altdan başa salmağa çalışırdı ki, ay ana, mən tutulacağam. Nə edək biz, nə cür edək? Biz heç nə ilə məşğul olmayaq, cinayət etməyib ki, jurnalistika nə vaxtdan cinayət olub? Ay baş prokuror, mən buradan Məhkəmə Hüquq Şurasının sədri İnam Kərimov və baş prokuror Kamran Əliyev, bu hər iki şəxs həm ölkə ictimaiyyətinə səslənirəm. Mənə verilən cavabları orada burada yox. Mən məsələni necə danışıram? İctimai qaydada video ilə müraciət edirəm. Mənim məsələmə də rəsmi açıqlama verin. Ay prokuror Kamran Əliyev, Hüquq Şurasının sədri İnam Kərimov. Hər iki səhvə
imzalarla təsdiq olunub. Hər iki səhifəyə baxanda pozuntular var. Övladım 7 gün xəbər səhifəsində açıqlama verib. Mənim müraciətim sizdən sonra daha yüksəklərə olacaq. Çünki bu biabırçılıqdır. Bundan böyük biabırçılıq mənim fikrimcə yoxdur. Mən övladımın işgəncələrə məruz qalması, ona qarşı olan işgəncələr barədə demirəm. İstintaqın gedişatı barədə demirəm. Onlar barədə sonra danışacağım. Bu səhifələrdəki bu şeylər var ha. Ay baş prokuror Kamran Əliyev. Adi bir xırda məsələdən xəbərim var. Bu boyda ittiham aktından xəbərin yoxdur. Ay Hüquq Şurasının sədri İnam Kərimov. Hələlik bu qədər. Fikrim bundan ibarətdir. 7 gün xəbərin YouTube kanalına abunə olun. Bundan başqa, həqiqətlərdən daha çox insanın vaxtında xəbər tutması üçün videoları bəyənin və paylaşın.